Müdafiə Nazirliyi müddətdən artıq hərbi qulluqçularına sənəd qəbulunun vaxtını uzadıb. Qəbulu üçün müraciətlərin müddəti yeni regional sənəd qəbulu mərkəzlərində 30 may tarixinədək mümkündür. Sənəd qəbulu iki formada elektron və regional qaydada keçirilir. Milli Müdafiə Universiteti tərəfindən ilk dəfə elektron qəbul həyata keçirilir. Milli Müdafiə Universitetinin elektron portal vasitəsilə. Bundan əlavə regional qəbul məntəqələrində qəbullar həyata keçirilir. Milli Müdafiə Universitetində çağrı mərkəzi fəaliyyət göstərir hal-hazırda və müraciət edənlərin sayı onu göstərir ki, vətənpərvərlik ruhu çox yüksək səviyyədədir. Regional məntəqələrimiz bizim Masallı, Bərdə, Goranboy, Gəncə, Kürdəmir, Quba və Beyləqan şəhərlərində yerləşən dövlət məşğul agentliklərinin məşğul filiallarında və xidmət şöbələrində, Bakı şəhərində isə Milli Müdafiə Universitetinin tabeliyində fəaliyyət göstərən Heydər Əliyev adına hərbi institutda məntəqələrimiz fəaliyyət göstərir. Müddətdən artıq həqiqi xidmətə qəbul olmaq istəyən namizədlər, Azərbaycan Respublikasının kişi cinsli vətəndaşları müddətli həqiqi xidmətini başa vurmuş, 35 yaşına dək ən azı ümumi orta təhsilli vətəndaşlar müraciət edə bilər.